istəyərdim biraz enerji içkiləri məsələsinə toxunaq. Ən xəssas yerindir. O bəladır yəni. Enerji içkilər çox böyük bir bəladır. Həm valideynlər üçün, həm övladlar üçün. Yəni bu dəbə minib təəssüf ki, elektron siqaret və içkilər, bu enerji içkilər uşaqlarda, yeni yetmələrdə, məktəbdə 7-ci, 8-ci uşaqlarda əllərində bu elektron siqaret, əllərində bir də bu enerji içkiləri fərqi yoxdur. Bütün firmalarda hamısı eyni tərkibi satır. Alırlar belə havalı gəzirlər ki, güya özünü onlarla bir kişiləşmiş formatında təqdimat eləməyə çalışırlar ki, mən artıq olgunlaşmışam, və s. və ilaxır. Ancaq təəssüf ki, çox böyük bir bəladır. Hörmətli izləyicilər, valideynlər, evladlarınızı sağlıqlı inkişaf eləmək istəyirsiniz, sağlıqlı yetmə dövrünü atlatmaq istəyirsinizsə, bu tür şeylərdən, içkilərdən, elektron siqaretlərdən, parfümlərdən, ıvır-zıvır parfümlərdən. Parfümlər? Bəli, parfümlər. Çünki tərkibi bəlli deyil. Yəni, kokusunun iyisinin parfümü bəzən də baş ağrı yarada bilər. Elə deyib keçmir, bax görmə hardan hara gedir dəyir. Yəni, bazı kokular adamı baş ağrı yaradır, bağımlılıq yaradır. İllə ki, onu istifadə edəcəm, o mühitdə olmaya çalışacağım. O qədər şeylər var ki, biz də yeni eşidirik, bizə də bir gün hardan hara gəlib çıxır.